itirdi. Gürdəmirdə ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun 204-cü kilometrdə rayonun Qarabucaq kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Toyota markalı avtomaşının sürücüsü Bakı sakini 1961-ci il təvəllüdlü Qafarov Pərviz Sərvazoğlu Bakı istiqamətində hərəkətdə olarkən avtomobilə idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarındakı beton lövhəyə çırpılıb. Hadisə zamanı avtomobilin sürücüsü Pərviz Qafarov və avtomobildə olan sərnişin və onun həyat yoldaşı 1968-ci il təvəllüdlü Qafarova Afət Cavad qızı ilə hadisə yerindəcə dünyasını dəyişib. Onların meyitləri müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır.